23-24 iyulda keçirilməsi nəzərdə tutulan buraxılış imtahanlarında 60 min şəxsin iştirak etməsi nəzərdə tutulub. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə bildirib ki, onlayn mətbuat konferansında 2-3 iyulda təxirə salınan kontingent və sərt karantin tətbiq olunan bölgələrdə 24-25 iyulda imtahan keçiriləcək. Qəbul imtahanları isə təxminən avqustun 13-14-ünə planlaşdırılır. Məlikə Abbaszadə yüksək hərarəti olan şəxslərin imtahana buraxmamaqla onun və ətrafındakıların sağlamlığını qorumuş olduqlarını da bildirib, həkimlərin razılığı olan şəxslərin prosesdə iştirakına problem olmayacaq.